Salam hörmətli YouTube izləyiciləri və kanalımın abunəçiləri. Bugün mənə Çindən növbəti paket gəlmişdi. Paketin çəkisi 130 qram qeyd olunmuşdur və paketin Hong Kong post vasitəsilə göndərildiyi bildirilmişdir. Amma izləmə nömrəsi olmadığından məhsullar barədə məlumatım yoxdur. İndi isə paketimizi açaq. Deməli, bu bağlamanın içində gördüyünüz kimi 1 wattlıq led diodlardır. Deməli, 10 ədəd olmalıdır. 2, 4, 6, 8, 11, 10 ədəd. Hər biri 1 wattlıqdır. Səhv etməyimsə sarı rəngli olmalıdır. İndi isə yoxlayaq bunu. Sarı yox, ağ diodlardır. Gördüyünüz kimi ağ parlaq işığı vardır. Deməli, bunlar 3.3 voltdan işləyir. Təxminən 350-300 mA deməli, cərəyan şiddəti ilə çalışanlardır. Müxtəlif eksperimentlərdə, layihələrdə istifadə olunacaq. Qeyd edim ki, bu 10 ədədin qiyməti 99 sent təşkil edir. Sonra digər deməli, salatan açıq. Gördüyünüz kimi bu cür bağlı vəziyyətdə. Bunlar DC-DC çeviricilərdir. Deməli, cəriyan çeviricilər. O ədəd olmalıdır. 2, 4, 6, 8, 11. Bunun 5 ədədi cəriyan gərginliyi qaldıran. 5 ədədi isə gərginliyi indirən deməli, çeviricilərdə sabit cərəyəndən söhbət gedir. Gördüyünüz kimi bu cür platalardır. Deməli, üzərində 1 ədəd mikrosixem, 1 ədəd drosil, 2 rəng kondensator, giriş-çıxır kondensator, 1 ədəd diod və 1 ədəd dəyişən rezistordur ki, hansı ki, bunun vasitəsilə gərginliyi nizamlanmaq olur. Deməli, sxemin markası LM2596S-dir. Bu çevizlərdən mən əvvəllər sifariş vermişdim. Müxtəlif eksperimentlərdə istifadə olunur. Və yenə gərək oldu və sifariş verdim. Bir ədəd də birisindən açıq. Cəriyan, deməli, gərginlik qaldıran. Bu da eyni o cümlədən 2 ədəd kondensator, 50 volt, 100 mikrofarad, 1 ədəd diod, mikrosixem və drosil və dəyişən rezistor. Bunun sixemi XL6900Y mikrosixemi əsasında yer olmuşdur. Deməli, bu işləməyini nümayiş etdirməkdən ötürü əvvəlcə gərginliyi indirən çeviriciyə baxaq. Deməli, gördüyünüz kimi in girişdir, out çıxır. Bu gördüyünüz akkumulyator bateriyasıdır, litiyon akkumulyatorlarından yığılmışdır. Deməli, 8 ədəd litiyon akkumulyatorlarından 2-2 paralelləşdirilmişdir və cəmi 14-16 volt təşkil edir. Deməli, bunu birləşdirək. Mənfini mənfiyə, müsbəti müsbətə. Multimetr vasitəsilə də yoxlayaq, bu da gərginliyi. Birləşdirək bu cür. Gördüyünüz kimi 14.6 voltu 4.7 volt etmişdir. Və biz bu üzərindəki dəyişən rezistor vasitəsi ilə gərginliyi dəyişə bilərik. Gördüyünüz kimi bu
Bunu çevirdikçə gərginlik dəyişir. Bunu yəni dəyişmək ta 14-16 volta qədər dəyişmək olur. Minimum gərginlik isə səviyyəsi mənfi 1,25 volt təşkil edir. İndi isə artıranı yoxlayaq. Çeviricidən bu cərəyan gərginliyi aşağı azaldan çevirici idi. İndi isə cərəyan artıran çeviricini qoşaq. Buna girişə. Gördüyünüz kimi 14.6 voltu 36.9 volta qədər qaldırmışdır. Həmçinin deməli dəyişən rezistoru çevirməklə biz bu deməli gərginliyi dəyişə bilərik. Maksimum gərginlik bu olduğuna görə biz bunu azalda bilərik. İstədiyimiz gərginliyə gətirə bilərik. Ta ən aşağısı minimum 14.5 volt təşkil edəcək. Deməli, bu çeviricilərin qiymətini nəzərinizə çatdırın. Deməli 5 ədəd gərginliyi qaldırmaq üçün DC-DC çevirici, DC-DC konverter, deməli 5 ədədi 7 dollar 0.1 sent təşkil edir. 7 dollar 1 sent təşkil edir. Və 5 ədəd LM2596 mikrosxemdə yığılmış DC-DC konverter, yəni cərəyan gərginliyi aşağı salan konverter qiyməti 5 ədədi 4 dollar 43 sent təşkil edir. Yəni 5 ədəd birinə, 5 ədəd birinə sifariş vermişəm. Və bu qeyd etdiyim bütün məhsullar bir satıcıdan eBay internet aksiyonu vasitəsilə sifariş verilmişdir. Qeyd etdiyim bu çeviricilər 3 amperə qədər cərəyan şiddətinə hesablanmışdır, yəni satıcının yazdığına görə. Amma eksperimentlər onu göstərir ki, qızmadan, yəni müəyyən bir temperaturda 2 amperə qədər dözümü vardır. 2 amperdən sonra deməli dəhşətli dərəcədə qızmağa başlayır. Bunun üçün arxa hissəsində radiator birləşdirmək lazımdır. Burada gördüyünüz kimi 2 ədəd radiator birləşdirmək üçün yerlərdə vardır. Hələlik bu qədər. Digər sifariş verdiyimiz məhsullar Çindən əsasən yoldadır. Onlar da gəldikdən sonra onların videocumanını sizə təqdim edəcəm. Kanalımıza abunə olmağı unutmayın. Videolarımızı like edin. Diqqətinizə görə təşəkkür edirəm.